Müğənnil Elkran Bayramov rayonunda olan Var dövlətindən danışıb. Sənətçi bu barədə Show TV proqramında danışıb. O bildirib ki, Biləsuarda ferma açıb. Martdan bu yana Biləsuara getmişəm. Orada qalırdım. Ot biçir, malqara saxlayırdım. Orada fermam var. 4 inək, 4 balası, 30-dan çox toyğun var daxıl, üzüm, sahəm var. Qardaşımın arvadı baxır.